Dünyaya gözümü açan gündən yolların vurğunu olmuşam. Ən yaxşı tabloların qəhrəmanlarını bu yollarda, doğma torpağa bağlı, əməyə bağlı adamların arasında tapmışam. Onun sənətində yüksək romantik ehtiras da var, incə lirik düşüncələr də, dramatik gərginlik də var, epik vüsət də. Mikail Abdullayevin əsərlərində gül çiçəkli Qarabağa, Bozdağın ətəklərinə, Abşeronun mavi sahillərinə, yaşıl Lənkəran düzlərinə səyahət etdikcə, sanki insanı doğma Azərbaycan təbiyyətindən qopub gələn şən, cingiltili rənglərin musiqisi müşayiət edir. İftiharla düşünürsən, bəli, Azərbaycan günəşli diyardır. O, qədim memarlıq abidələrinin əzəmətini, xalça və tikmələrin əlvanlığını qəlbən duyur, milli naxış və ornamentlərdən ilham alır. Qadınlığın zəriflik və gözəlliyini, günəş və torpağın parlaq rəng bolluğunu, əməyin saadət və sevincini tərənnüm edən rəssamı, bütün əsərlərində həyatımızın yüksək şeiriyyəti duyulur. Mənə elə gəlirdi ki, 4-5 əsr yol qət edəcək və gedib Renesans dövrünə düşəcəyəm. Mikail Abdullayev İtaliya xatirələri kitabını bu sözlərlə başlayır. Tarixi abidələri, ecazkar sənət nümunələrini tərənnüm edən rəssamı, həm də İtaliyanın sadə adamlarının taleyi düşündürür. SSRİ xalq rəssamı Mikail Abdullayevin parlaq istedadına heyranam. O sözün həqiqi mənasında böyük sənətkardır. Renato Guttuso. Видите, творчество Михаила SSRİ Rəssamlıq Akademiyasının prezidenti Nikolay Vasilyeviç Tomski deyir.
Mikail Abdullayev'in sənətini hamı sevir. O gözəl rəssamdır. Şəxsən mənim ən çox xoşuma gələn onun portretləri və səfər etüdləridir. İnsanın daxili aləmini, onun xarakterini açmaq üçün Abdullayev gözəl rənglər tapır. Bəlkə də ona bizim şimal təbiyyəti üçün qeyri-adi olan Bakı günəşi kömək eləyir. Bununla yanaşı həssaslıq və nəciblik Abdullayev sənətinin məziyyətləridir. Вот это изумительно, мне кажется, черта живописи в творчестве Микаэля. Musiqiyə məhəbbət onu musiqi aləminə gətirib çıxarıb, bəstəkarlarımızla yaxınlaşdırıb. Hindistanda gördüyü mənzərələr, parlaq rəng çalarları təkcə tablolarda yox, musiqi əsərlərində də canlanıb. Rənglər diyarı Hindistan. Sənin xoş arzuların da rənglərdə dil açdı. Rənglərin ahəngi gözəl bir musiqiyə çevrilib, bizi Racastan, Caypur qadınlarının, Bengal qızlarının düşüncələri ilə tanış etdi. Mikail Abdullayev yazır, Hind qadınları da bizim Azərbaycan qadınları kimi parlaq və əlvan rəngləri xoşlayırlar. Buna görə də şəraitə tez uyğunlaşdım. Palitramı dəyişmək lazım gəlmədi. ...15 ildən artıq bir müddətdə Hindistan haqqında əsərlər yaratmışam. Heç vaxt düşünməzdim ki, bu işlər böyük mükafata, Cavahirlər Nehru adına beynəlxalq mükafata layiq görüləcək. Ana mövzusu Mikail Abdullayevin yaradıcılığında geniş yer tutur. Analara, onların böyük əməyinə layiq əsərlər yaratmaq hələ də rəssamı düşündürür. Hələ neçə təəssürat eskizdədir, hələ bundan sonra neçə eskiz cilalanacaq, neçə sənət əsəri yaranacaq. Bu əsərlər ölkədən ölkəyə, ünvandan ünvana uçacaq, Azərbaycan təsviri sənətinin şöhrətindən xəbər verəcək.